Bugün Azərbaycan Partiyası Suraxanı rayon təşkilatı tərəfindən 12 avqust Beynəlxalq Gənclər Günü ilə bağlı tədbir keçirilib. Tədbirdən öncə gənclər Suraxanı rayon ərazisində yerləşən Heydər Əliyev mərkəzi ilə yaxından tanış olub, daha sonra mərkəzin qarşısında Ulu Öndər Heydər Əliyevin abidəsi önündə gül dəstələri düzüblər. Bir bədii hissə ilə davam edib. Bədii hissədə çıxış edən Yeni Azərbaycan Partiyası Suraxanı rayon təşkilatının sədri Vüqar Seydov bildirib ki, dünyada 3 milyarda yaxın gənc var. O qeyd edib ki, Azərbaycanda da əhalinin 28%-dən çoxunu gənclər təşkil edir. Suraxanı rayonunda 68 mindən çox gənc yaşayır və fəaliyyət göstərir. Partiyamızın ətrafında 280 mindən çox gənc toplaşaraq ölkəmizin inkişafı naminə mühüm fəaliyyət göstərirlər. Vüqar Seydov söyləyib ki, 2003-cü ildən sonra Ulu Öndər Heydər Əliyevin siyasətinə sadiq qalan Prezident İlham Əliyev bir sıra dövlət proqramlarını qəbul edərək ölkəmizdə Gənclər Evi İdman Olimpiya komplekslərinin tikilməsinə başlanıb, müxtəlif tədbirlər planı həyata keçirilib. Yeni Azərbaycan Partiyası Suraxanı rayon təşkilatının Gənclər Birliyinin sədri Aydın Əhmədov bütün gəncləri bayram münasibəti ilə təbrik edib, onlara gələcək həyatları və fəaliyyətlərində uğurlar arzu edib. Bakı Şəhər Gənclər ve İdman Baş İdarəsinin müavini Aydın Yusuf Suraxanı rayonunda gənclərə göstərilən diqqəti xüsusi qeyd edib. O, gənclərin bayramını təbrik edərək onlara təhsillərində uğurlar arzu edib. Millət vəkili Sevinç Fətəliyeva qeyd edib ki, bugün Azərbaycan gəncliyi öz təşəbbüskarlığı ilə fərqlənir. Ölkəmizdə gənclər üçün bütün imkanlar yaradılıb. Buna görə biz Prezident İlham Əliyevə təşəkkür etməliyik. Bugün gənclərimiz sosial, siyasi, iqtisadi məsələlərdə təmsil olunur, bütün proseslərdə yaxından iştirak edirlər. Şalə Bayramlı, Nailə Məhərrəmova, Orxan Elxanlı, Səs TV.